Hər birinizi kanalda xoş gördük, dəyərli izləyicilər. Videonu diqqətlə və sona qədər izləyin. İrəvan küçələrində Qarabağ Azərbaycandır plakatlar asıldı. Ermənilər bir-birinə girdi. Ermənistanın paytaxtı İrəvanda Azərbaycanla bağlı plakatlar asılıb. Turkustan Az xəbər verir ki, İrəvan küçələrində ölkənin baş naziri Nikol Paşinyanın portreti və Qarabağ Azərbaycandır yazısı olan yüzlərlə plakat asılıb. Erməni sakin Laçın postunda bilmədən özünü ifşa etdi. Beynəlxalq Qırmızı Xaç Komitəsi əməkdaşlarının müşayiəti ilə Xankəndi Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni əsirli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Əksəriyyəti erməni olan 100-ə yaxın şəxs Qarabağı tərk edib. Onlar Ermənistana bir dəfəlik köçdüklərini deyiblər. Buraxılış məntəqəsindən keçən erməni sakinlərdən biri bilmədən hərbi xidmət sirrini açıqlayıb. Müharibədən 6 ay sonra əsgərliyə çağırılmışam. Müharibədə iştirak etməmişəm. Xankəndində xidmət etmişəm. Ermənistan vətəndaşı olaraq Xankəndində xidmət etmişsən sualına isə o cavab verə bilməyib, özünü pis hiss etdiyini deyib. Ermənistan qoşunlarını Qarabağdan çıxarır. Paşinyanın tələbələrinin qaçışı. Ermənistanın Qarabağla bağlı ümidinin üstündən xətt çəkilir. Bir neçə gün öncə Rusiya Qızıl Xaç Cəmiyyət tərəfindən ərzaq və qeyri-ərzaq məhsulları ilə dolu Tır Ağdam rayonundan keçərək Xankəndiyə çatması deməyə əsas verir ki, Azərbaycanın planları və hədəfləri ilə yanaşı, Ermənistan qarşısındakı tələblərinin də dəyişəcəyi gözləniləndir. Ermənistan tərəfi yaxşı anlayır ki, Azərbaycan istənilən an öz ərazi bütövlüyünü olan bütün təhlükə və təhdidləri dəf etmək üçün praktik addımlar ata bilər. Azərbaycan ordusu tamamilə hazırdır. Qarabağdakı qondarma rejim qalıqları bir gecədə ərazilərimizdən təmizlənə bilər. Hazırda bunun üçün Azərbaycanın 3 il əvvəllə müqayisədə imkanları daha çoxdur. Bura həm hərbi texnika, həm ordunun döyüş hazırlığı, həm də strateji ərazi məsələsini daxil etmək olar. Qarabağda baş verən son proseslərə əsasən düşünə bilərik, qondarma rejim qalıqları və onların idarəçiliyi altında olan qeyri-qanuni erməni silahlı birləşmələri təhlükənin onlara şah damarları qədər yaxın olduğu ilə bağlı ilk siqnalları artıq alıblar. Bir tərəfdən separatçı rejimin qondarma rəhbəri Arayı Karutunyan istifa verdi, digər tərəfdən isə Qarabağdakı qeyri-qanuni erməni silahlı birləşmələri tələbə adı ilə Azərbaycanı tərk etmək üçün növbəyə dayanıblar. Artıq son 3 gündə 3-cü analoji hadisənin şahidi olduq. 2 cərgə boy sırası ilə düzülən erməni gənclər tələbə olduqlarını bildirərək, Laçın sərhəd buraxılış məntəqəsində sərhədçilərimizin nəzarəti ilə üzü Ermənistana yola düşüblər. Kadrlarda həmin şəxslərin simasına baxanda, tələbədən çox quldur, ölümdən qorxub, canını qurtarmaq istəyən silahlı birləşmə üzvü təsiratı bağışladıqlarını yəqin ki, tək mən görmürəm. Bəli, bu torpaqlara işğalçı kimi gələn ermənilər Azərbaycanın onlara verdiyi son şansı dəyərləndirmək qərar verib. Erməni bloger Karen Şirinyan Azərbaycanın Qarabağ bölgəsindən hərbi yaşda olan kişilərin kütləvi şəkildə qaçmasına münasibət bildirərkən qeyd edib ki, şöbələrə xüsusi xəbərdarlıq edirəm. Hörmətli prokurorluq, polis və SMB, necə olur ki, qadınlar, uşaqlar, qocalar Qarabağı tərk edə bilmir? Bu post sabitləri, deməli bu adamlar quldur birləşmələrinin postlarında xidmət ediblər, gedir. Deməyin ki, mən Qarabağın mühafizəçilərini tənqid edirəm, belə bir şey yoxdur deməyin. İndi keçid məntəqəsindən kim keçirsə, türklər şəkil çəkdirib dərc edirlər. Heç deməyin ki, onlar Qarabağdan gedənlər impotentdirlər, müalicəyə gedirlər ya da hemoroid olub müayinəyə gedirlər. Mən buna qarşı deyiləm, qoy getsinlər, amma necə olur ki, hamı gedə bilmir. Müharibə vaxtı isə belə qoyunlar arvadlarının ətəyinin altına girib qaçırdılar, İrəvanda əylənirdilər. Hə, sözümü deyəcəyəm, utanmıram da. Vəziyyət separatçılar üçün göründüyündən də qəlizdir. Əslində isə Azərbaycan problemin sadə həlli yolunu artıq xeyli zamandır qarşı tərəfə bəyan edib. Qarabağdakı erməni silahları ölmək istəmirsə ərazilərimizi tərk etməlidirlər. Bu qaydaya əməl etməyənlər isə hansı cəzanın gözlədiyini Azərbaycan dövləti və onun güc strukturları bilir. Nə qədər müqayisəsi gülünc görünsə də, qondarma rejimi
tarakandan qeyri həşəratla müqayisə etmək ağlımdan keçmədi. Əgər tarakan mətbəxtdə doğulubsa, bu o demək deyil ki, mətbəx onundur. İndi bir məsələni daha yaxşı başa düşə bilərik. Tarakanların olduğu evdə diklofos istifadə edəndə bütün pəncərə və qapılar da ona görə bağlanırmış ki, hərəkəti üçün müəyyən vaxtı olsun və həmən yerdən tez bir zamanda çıxıb geçsin. Əks təqdirdə ölümü qaçılmazdır. Situasiya eynidir. Qondarma rejim qalıqları ya öz xoşluqları ilə qısa zamanda Qarabağı tərk edəcəklər, ya da ölümlərinə vəsilə olacaqları hər kəsə bəllidir. Ermənistanın Qarabağdakı muzlularının tələbə adı ilə sovuşub aradan çıxması ilk növbədə onların daha çox yaşaması deməkdir. Digər tərəfdən də Azərbaycan ordusunun gülləyə qənaət etməsinə səbəbdir. Ermənistan və qondarma rejimi anlamalı idi ki, Xankəndində qondarma seçki keçirtməklə Azərbaycan dövlətinə beynəlxalq ictimaiyyətin gözü qarşısında bir daha zəmin yaratdılar. Bu isə o deməkdir ki, onları Azərbaycanın əlindən nə alan olacaq, nə də qoruyan tapılacaq. Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti nəzarət zonasında bütün ərazilər bir mənalı olaraq Azərbaycanın legitim ərazisidir. Xankəndi daxil bütün bölgələrdə qayda qanun yaratmaq yalnız Azərbaycanın haqqıdır. Hüquqi vəzifəsidir, işidir. Bunu artıq Kreml də qəbul edib. Putinin son açıqlamaları bir daha hər şeyi aydın şəkildə ortaya qoydu. Kreml rəhbəri Qarabağın Azərbaycanın bir hissəsi olduğunu Ermənistan tanıyıbsa, biz nə edə bilərik? Deməklə, dolayısı yolla növbəti dəfə və daha açıq formada Qarabağ Azərbaycandır mesajı verdi. Artıq heç bir erməni pərəst qüvvə və havadarı Azərbaycana mani ola bilməyəcək. Erməni separatçıların və Ermənistanın ilk və son ağıllı qərarı ola bilər ki, Azərbaycana qarşı müqavimət göstərməyi ağıllarından keçirməsinlər və Bakının şərtləri qeyd şərtsiz qəbul edərək sülh yolunda vacib addım atsın. Çünki Bakının şərtləri istənilən gedişatdan asılı olmayaraq reallığa çevriləcək. Lakin ondan sonra Ermənistanın mövcudluğu yenə də reallıq olacaq ya yox? Bax, o artıq sual işarəsidir. Mənbə manşet.az saytından. Ermənistanın gec-tez həm Rusiya, həm də İranla münasibətlərinin gərginləşəcəyi bəlli idi. Ermənistanın qərbə inteqrasiya etməsi bu ölkələr ilə İravanın münasibətlərini açıq şəkildə pisləşdirdi. ABŞ hərbiçilərinin təlim məqsədi ilə Ermənistana gəlməsi isə gərginliyi pik həddə çatdırdı. Bu sözləri Global Infoaza politolog Qabil Hüseynli Ermənistanın qərblə yaxınlaşması fonunda Rusiya və İranla münasibətlərinin gərginləşməsi haqda danışarkən deyib. Onun sözlərinə görə Paşinyan çox ciddi siyasi səhvlər edir. O, qərbə inteqrasiya üçün çox ciddi və riskli addımlar atır. Onsuz da Avropa İttifaqının sülhməramlı missiyasını Ermənistana dəvət edərək Rusiyanı qıcıqlandırdı. Düzdür, İran məsələyə çox reaksiya verməsə də, aydın məsələdir ki, həmin zaman Tehran da vəziyyətdən narahat idi. ABŞ hərbiçilərinin Ermənistana gəlməsi, təlimlərdə iştirak etməsi indiki məqamda həm Rusiyanı, həm də İranı ciddi narahat edir. Hər iki ölkə bu prosesin gələcəkdə Ermənistanın büsbütün ABŞ təsirinə düşməsi ilə nəticələnəcəyindən qorxur. Hesab edirəm ki, bu qorxu heç də əhəmiyyətsiz deyil. Aydın məsələdir ki, ABŞ və Qərb Ukraynanın ardınca Cənubi Qafqazdan da Rusiyanı çıxarmaq istəyir. 2008-ci ildə Gürcüstanda buna cəhd edilsə də, Rusiyanın Gürcüstana girməsi ilə proses yarımçıq qaldı. İndi proses tamam fərqlidir. Rusiyanın başı Ukraynaya qarşı və Ermənistana birbaşa hərbi müdaxilə imkanı yoxdur. Bunu Ermənistan da bildiyi üçün Qərbə təmasları sıxlaşdırır. Politoloq bildirib ki, Azərbaycan mövcud vəziyyətlə bağlı narahat deyil. Mövcud vəziyyət bizim xeyrimizədir. Azərbaycanın onsuz da həm Qərblə, həm də Rusiya ilə münasibətləri yaxşıdır. İranla münasibətləri yaxşı olmasa da hazırda bu istiqamətdə danışıqlar davam edir. Ermənistanın region üçün yaratdığı təhdid artıq həm Tehranın, həm də Moskvanın maraqlarına toxunur. Buna görə də hər iki ölkə Bakı ilə münasibətləri yaxşılaşdırmağa önəm verir. Hesab edirəm, mövcud vəziyyətdən istifadə etməli, Qarabağ məsələsinin həllinə tam nail olmalıyıq. Belə vəziyyət 100 ildən bir ələ düşə bilər.